Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji Doppler radiolokatorundan izlənilən atmosfer proseslərinə əsasən 19 aprel saat 10:30 radələrində 250 km radiuslu ərazidə əsasən yağmursuz aydın hava müşahidə olunur. Radar məlumatlarına əsasən Bakı və Abşeron yarımadasında mülayim cənub-şərq küləyi, şərq ərazilərdə şərq küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 km-lik məsafədəki rayonlarda yağmursuz hava şəraiti, lakin dağlıq ərazilərdə gündüz saatlarında qısa müddətli yağış yağacağı ehtimalı var.